Böyük Qayıdış layihəsi çərçivəsində Laçının Zabux kəndinə ilk köç başladı. Bu mərhələdə Bərdə, Şirvan və Mingəçevirdə məskunlaşan 20 ailə 88 nəfər doğma yurduna qayıdır. Onların arasında 1-ci Qarabağ müharibəsi şəhidlərinin ailəsi də var. Sakinlər torpaqlarımızın azad edilməsindən sonra təmir edilən və yenidən qurulan evlərdə məskunlaşırlar. Laçın rayonunun Zabux kəndinin layihələndirməsi və inşası qaçqınların və məcburi köçkülərin işlər üzrə dövlət komitəsinə həvalə olmuşdu və bu məqsədlə dövlət büdcəsindən bu işlərin görülməsi üçün ilkin olaraq 800 min manat həcmində vəsait ayrılmışdı. Və bu ərazilər minalardan və digər partlamamış hərbi sursatlardan təmizləndikdən sonra artıq bu ilin fevral ayından başlayaraq kəndin inşasına başlanmış. İlkin mərhələdə 225 fərdi ev tikilmiş, bütün zəruri olan sosial texniki infrastrukturla təchiz edilmiş. Ən müasir standartlara cavab verəcək tərzdə yeni müasir bir kənd salınmış. Kənddə orta məktəb, uşaq bağçası, tibb məntəqəsi, inzibati bina, gözəl bir park salınmış, abadlıq işləri aparılmışdı. 31 ildən sonra evlərinə qayıdan Zabux sakinləri doğma torpağa qayıtmaqla bağlı təəssüratlarını bizimlə bölüşdülər. Allah bütün məcburi köçkünlərin hamısına qismət eləsin, öz elinə, obasına qayıtsın inşallah. Allah prezidentimizin canını sağ eləsin, Mehriban xanımın canını sağ eləsin. Bizə çox dəstək olublar, həmişə 30 il, 31 ildir, 32 ildir bizə çox dəstək olublar. Allah canlarını sağ eləsin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Zabuqdan çıxanda mənim 12-13 yaşım vardı. Valla Zabuq çox gözəl yer idi, çox gözəl yerdi. İndi də çox lap gözəldir, indi lap gözəlləşdirdilər, bərpa elədilər. Allah yenə deyirəm, orada işləyən fəhlədən tutmuş ustasına kimi hamısının canını sağ eləsin ki, bir heylə əziyyət çəkdilər. Bizi öz torpağımıza qaytarırlar. Ondan gözəl his dünyada mən yaşaya bilmərəm, yaşamamışam da. Bugün mənim sevincimin həddi huddu yoxdur həqiqətən. Çünki 30 ildə ayrıldığım öz torpağımıza gedirəm. Bizi də bu torpağa yəqin ki, hamımız bildik ki, bax, bugünkü sevincimizdə bizim şəhidlərimizin daha çox böyük rolu var. Allah onlara qəni-qəni rəhmət eləsin. Onların ata-anasına Allah səbir versin. 51 yaşım, 50 yaşım oradan çıxmışam. 1-82 yaşım var. Geri qayıdıram gözəl ümidlərlə, yaxşı fərəhsiylə. Mən şəxsən bugün gün üçün dövlətimizə çox minnətdaram. Əlaqusda prezidentimizə bizə o şəraiti yaradıb. İndi də qayıdırıq orada. Allah nə ömür versə orada yaşayaq, görək. Gözəl ümidlərlə gedirik. O gözəl təbiətdə, o gözəl yerdə heç olmasa bir 5-3 il ömür nə versə ondan yaşayaq orada. Dövlətimiz arxeyini gedirik ora. Gedib orada yaşayacağıq. Onlar da qoy çatlasın, partlasınlar ki, biz böyle. Heç sevincimi heç bilmirəm nə danışaram. Hər bir yerdə gözüm qabağında bircə-bircə durur. Hardan nə gəlib, nə tərk etmişik, nə tərk yaşamışıq. Çox şükür ki, bugünə öz elimiz obamıza qayıdırıq. Çox minnətdarıq prezidentimizə ki, bu sevinci bizə yaşatdı. Hamımıza da uğurlar olsun. İndiyədək Laçın rayonunda 254 ailənin, yəni 992 nəfərin daimi məskunlaşması təmin edilib. Qeyd edək ki, Laçın rayonunun Zabux kəndi 2022-ci ilin avqustun 26-sında erməni işğalından azad olunub və Azərbaycan ordusunun nəzarətinə keçib.